Sabah aziz izleyiciler, pasiyentimizin bir ay tamamladı. Artık kök hücre protezleri etmişi ve diz oynağında artroz var idi. Artrozdan əziyyət çəkirdi, yerimə problemleri var idi. Nə qədər yaxşılaşdıq? 80% artıq həcm. Bir aya 80% yaxşılaşmışıq və yerişimiz də yaxşılaşıb. Oynaq hərəkətimizi müayinə etdik, yaxşıdır. Əladır hətta. Bir 8 aya qırda bərpası tamamlanacaq və davamlı olaraq sağalmış bir oynaq olacaq. İnşallah.